Elhamdülillah və salatu və selamu alə Rasulillah. Əşhədu an la ilahə illallah vəhdəhu la şərikə lə və əşhədu ən Muhammədən abduhu və rasuluhu amma ba'd. Qardaşımız deyir ki, yəni sizi görməyimizə deyir çox şadıq. Yəni bu cür, yəni nurlu, yəni üzləri görməyə gəlmişik oradan bura. Yəni sizinlə tanış olduq. Həqiqətən deyir bu məclis yəni bizi yəni çox yəni sevindirdi. Və həmçinin qardaşımızı da təbrik edirik, yəni onun evladını, əməli salih kimsələrini etsin. Həqiqətən yəni yenə təkrar yəni qeyd edir ki, yəni bizi yəni belə bir yəni insanlarla yəni görüşməyimiz və xüsusən də yəni dindən möhkəm yapışan yəni bizi çox sevindirdi. Yəni Allah razı olsun. Yəni belə bir yəni görüşə görə yəni da nahar yeməyi də sizinlə birgə qeyd elədik, gedik. Yenə deyək, Allah Teala istəyirik ki, Allah Teala qardaşımız evladını mübarək eləsin. Yaxşı, biz də yəni Allah Teala istəyirik ki, qardaşımız evladını onun üçün göz bəbəyi etsin. Allahı sevən, Allaha itaətdə böyüyən kimsələrin etsin. Necə ki, Furqan surəsinin axırında dua keçir, Rəhmənin qulları, İbədur Rəhmənin qulları, onların duası keçir ki, Rəbbənə həblənə min əzvacinə və zürriyyətinə qurratə əyunin və cəalnənil müxtəqinə imamə. Ey Rəbbimiz, bizə zürriyyətimizdən və zövcələrimizdən göz bəbəyi olan kimsələri nəsib eylə. Zövcələrimizdən və zürriyyətimizdən. Yəni, sözsüz ki, Rəhmənin qulları bu yüksək dərəcədir. Rəhmənin qulları deyildiyi zaman var müsəlman, mömin və bir də muhsinlər. Yəni, ibadur rəhmən deyildiyi zaman, ibadullah deyildiyi zaman onlar yüksək dərəcədir. Muhsinlər deməkdir. Yəni, Furqan surəsinin axırında da onların duası keçir. Və onların da hətta əməlləri fərqli olduğu üçün onların qiyamət günü də mükafatları da fərqli olacaq. Necə ki, Allah Teala İnsan surəsində buyurur: "İnnel abrara yeşrabuna min ka'sin kana mizacuha kafura." Abrarlar, yəni abrarlar kimlərdir? Möminlər. Cənnət əhli bir şərabdan içəcəklər. O şaraba kafur qarışdırılacaq. Kafur. Kafur. Sonra sual ortaya çıxır ki, yəni mən yeşrabu minəl kafur əl-xalis, yəni o xalis kafurdan kim içəcək? Növbəti ayda Allah Teala buyurur ki, aynən yəşrabu bihə ibadullah, yüfəcirunəhə təfcirə. Yəni kafur elə bir bulaqdır ki, ondan Allahın qulları içəcək. Deməli, kafur qarışan şərabdan möminlər içəcək, möminlər. Amma xalis kafurdan isə ibadullah, yəni ibadurrahmən, muhsinlər, müqarrabunlar içəcəklər. Yəni yüksək dərəcə. Deməli onların duasında da keçir ki, Rabbənə həblənə min əzvacinə və zürriyyətinə qurratə əyin. Yəni bizə göz bəbəyi olan kimsələri nəsib eylə. İbn-i Qayyim rahimehullah buyurur ki, göz bəbəyi qurratu əyin nə deməkdir? Qurratu əyin fəvqəl məhəbbə, sevgidən daha üstündür. Qurratu əyin sevgidən daha üstündür. Ola bilərdi insan bir kimsəni sevsin, yoldaşını sevsin, evladlarını sevsin, amma onlar onun göz bəbəyi olmaya bilər. Yəni onlarla sevinç tapmaya bilər. Yəni qurratu ayn nə deməkdir? Surur. Qurratu ayn yəni sevinç deməkdir. Qurratu ayn fəvqəl məhəbbə. Həblənə min əzvacinə və zürriyyətinə qurratə əyunin. Yəni, onları sənə ibadətdə, itaətdə görərək biz sevinç duyanlardan elə. Yəni, biz sevinç duyaq. Ola bilər, yəni insanın evladıdır, yoldaşıdır, belə evlad kimi sevsə də, amma onlar Allaha ibadət etmədiyi üçün rahatlıq duya bilmirlər. Yəni, sevinç tapa bilmirlər. Ona görə bu əzəmətli dua sayılır. Yəni Allah Teala istəyirik ki, Allah Teala qardaşımızın evladını onun üçün göz bəbəyi etsin və həmçinin bütün müsəlmanların evladlarını, həm zürriyyətini, həmçinin zövcələrini onlar üçün göz bəbəyi etsin. Yəni onları ibadətdə, itaətdə görərək sevinç,
duyanlardan isə yetən əsl sevinç, saadət, ən böyük xoşbəxtlik ibadətdir. Yəni, bundan başqa bir yerdə insan onu tapa bilməz. Və ona görə insan bilməlidir ki, ən xoşbəxt insan Allaha ən yaxın olan insandır. Yəni, kim desə ki, yəni Allaha yaxın olmaqda bir az sıxıntı var, problem var, yəni o insandır kəzzəb, yalancıdır. Necə ola bilər ki, yəni insandır yaxın, Allaha yaxın olur, nəsə itirsin, udursun və bədbəxtçilik əldə eləsin. Yəni insan Allaha yaxın olmaqla ən böyük xoşbəxtliyi əldə edir. Əgər insan Allaha yaxın olmaqla o sevinci, saadəti, xoşbəxtliyi tapmırsa, harada tapacaq? Kiminlə başqa kiminlə tapa bilər? Və ona görə də, yəni, bu dünyaya gəlməyin də əsas məqsədi insan yəni, anlaması ki, nə üçün dünyaya gəlib? Və buradakı ən böyük xoşbəxtlik haradadır? Xoşbəxtliyi hər bir insan istəyir. Ona görə insanlar pul qazanmaq istəyir ki, xoşbəxt olsun. Universitetə qabil olur, xoşbəxt olsun. Vəzifəyə qabil olur, yəni xoşbəxt olmaq üçün. Yəni, bütün bunların hamısında ümumiyyətlə insanların məqsədi xoşbəxtçiliyi əldə eləməkdir. Amma görürsən ki, insanlar yəni, doğru düzgün yolu tutmadıqları üçün yəni, o xoşbəxtçiliyi, o səadəti yəni, əldə edə bilmirlər. Ona görə əsl xoşbəxtçilik, səadət haradadır? Allaha qulluqda, itaətdədir. Çünki Allah Teala buyurur, Mən əmilə salihən min zəkərin əvqunfə və huvə mümin fələ nuhyiyyənəhu həyətən dəyibə və lənəcziyənəhum əcrahum bi əhsəni mə kənu yəmələn. İman gətirən hər hansı kişi və yaxud da qadın salih əməl edərsə, iman gətirdikdən sonra biz ona xoş həyat verərik. Deməli, insanlar o xoş həyatı istəyirlər, arzuluyurlar və ona ötür çalışırlar, amma yolu başqa yerdə axtardıqları üçün onu tapa bilmirlər. Amma mümin, müsəlman isə bunu bildiyinə görə bunu əldə edə bilər. Sadəcə, üzərinə düşən onu yerinə yetirməsi, tətbiq etməsi hər bir anda. Ona görə bilməliyik ki, bizim yəni, ən sevincli anlarımız yəni Allah üçün keçirilən anlardır. Yəni, həyatın o anları ki, insan o anlarını Allah üçün yaşayır, Allah üçün keçirir, yəni o anlar ən sevincli anlardır. Həm dünyada və həmçində ahirətini qazandıran anlar da elə həmin anlardır. Yəni, ola bilər insan 60 il yaşasın, 70 il yaşasın və onun bir 10 gününü Allah üçün keçirirsə, ona görə ahirətini qazanır. Yəni, elə çıxır ki, insan yəni 70 il yox, 10 gün yaşayıb. Yəni, çünki onun əsl həyatı Allah üçün olan hissəsidir. Allah üçün olan hissəsidir. Amma digər o 70 ildə keçirən hissəsinə isə heyvanlar da şərikdir. Yeməyə heyvan da şərikdir, içməyə heyvan da şərikdir, yatmağa və digər işlərə. Deməli, insanın fərqlənməsi nədir? İnsanın fərqlənməsi Allah üçün keçirdiyi hissəsinə görədir. Ona görə yəni, insan bunu xatırlamalı və bilməlidir ki, yəni, bu dünya yəni, həqiqətən aldadıcıdır. İnnəmə bu həyat, dünya həyatı ləibun və ləhun əyləncədir, oyun-oyuncaqdır. Yəni, insanı əyləndirir, yayındırır. Nədən yayındırır? Əsas qayədən yayındırır, əsas hədəfdən yayındırır. Və ona görə, yayındığına görə, qəflətə düşdüyünə görə də yəni insan yəni uduzur. Həm dünyasını uduzur və həmçində ahirətini uduzanlardan olur. Və ona görə insan daima yəni xatırlamalıdır ki, mən əsl səadətimi, əsl həyatımı necə qazana bilərəm, hansı yollardan, hansı səbəblərdən düzgün tutsam. Və Allah Teala buyurur ki, Əla ya'ləmu mən xaləqə və huvə latiful xabir. Məgər Allah Teala öz yaratdığını bilmirmi? Və o hər bir şeyi bilən, hər bir şeydən xəbərdardır. Yəni Allah Teala bizi yaradıbsa və bizim xeyrimizin, səadətimizin, xoşbəxtçiliyimizin harada olduğunu daha yaxşı bilir. Ona görə buyurur, bunu et, yəni bunu etmə. Bunu et, bunu etmə. Amma nə qədər yəni insan çalışsa da görsən yayınlanan şeylər çoxdur. Deməli insan daha çox çalışmalı, yəni
əylənməməli, yayılmamalıdır. Sonra peşman olacaq. Amma peşman olduğu zaman artıq onda gec olacaqdır. Deyir, Harun Rəşid rahimehullah bir dəfə bir qəsr tikir və ona şairləri çağırır. Şairləri çağırır ki, buna bir təriflər desinlər bu qəsrə. Və Abul Ətəhiyə gəlir, ərəb dahilərindən olub və soruşur ki, mən bunu necə tikmişəm, bu əsərdir, yaxşıdır mı? Deyir ki, burada iki eyib vardır. Yəni, bu qəsirdə iki eyib vardır. Necə ola bilər deyim, hansı ki onun necə var, nəyi var, bəziyib. Deyir ki, birinci eyib odur ki, onun sahibi öləcək. İkinci eyib isə o özü yoxa çıxacaqdır. Yəni, o həmən qəsir özü yoxa çıxacaq. Əgər sahibi öləcəksə, və qəsr özü də yoxa çıxacaqsa, bunun bir faydası yoxdur. Və sonra deyir ki, mənə onda şeirdir. Və onda Əbül-Ətəhiyə bir şeirdir. Deyir, İşmə və dəlikə səlimən fi zilli şahiqatil qusur. Yəni, sən istədiyin qədər yaşa və belə möhtəşəm qalaların kölgəsində və səhər axşam sənə hər cür meyvələr, naz-nemət gətirilsin. Və sən artıq ruh boğaza yetişdiyi zaman, xırıldadığın zaman onda yəqin olaraq biləcəksən ki, aldanmaqdaydın. Yəni, bütün bunların hamısı nə idi? Boş bir şey. Və sonra Harun Rəşid ağlayır və ətrafında olanlar deyirlər ki, yəni kişi səni çağırmışdı ki, yəni ona yaxşı sözlər deyəsən, tərif deyəsən, sən isə onu kədərləndirdin. Harun Rəşid deyir ki, ona toxunmayın. Çünki o gördü ki, biz körük. İstəmədi, biz körlüğümüzdə davam edək. Yəni, hətta baxmayaraq ki, o cür insan yenə o nəsiyyətlərdən, moizələrdən, yəni ibrət alan bir kimsə idi. Və həmçinin deyir, bir dəfə səfərə çıxanda Bəhlulla rastlaşır. Bəhlul da ərəb dilində, yəni ağlı yüngül olan bir kimsəyə deyilir. Hətta Zəhəbi Rahimullah deyir ki, o ağıllı dəlilərdən olub. Bəhlul ağıllı dəlillərdən olur. Yəni, çox hikmətli sözlər olur. Və bilir ki, bunun belə sözləri var. Ondan nəsiyyət istəyir. Ondan nəsiyyət istəyir. Deyir ki, izni yəbubiyyum. Ey Bəhlul, deyir, mənə deyir, moizə elə. Və deyir ki, sənindir əcdadların, babaların, Peyğəmbər s.ə.v. indiyədir ki, hanı, haradadılar? Deyir ki, ölüblər. Bəs qəbirlər hanı? Qəbirlər də buradadır, qəbirlərini göstərir. Deyir, bəs deyir, onların qəsirləri hanı? Deyir, qəsirləri də budur. Deyir ki, fəmə ağnət qusurum ən quburihim. Deyir, onların qəsirləri, qəbirlərinə nə fayda verir? Onların qəsirləri, qəbirlərinə nə fayda verir? Deyir ki, yenə artır. Deyir ki, tutaq ki, sən bütün dünyanı əldə etdin. Bütün dünyanın da mülkünü götürdün, Farsın, Kisranın hamısını. Sonra nədir? Sonra ölüm, yəni hər bir kimsənin qayəsi deyilmi? Ondan sonra bütün bunların hər birisinə görə sorulmayacaqsan mı? Deyən artır. Deyir ki, sənin dünyadakı qəsrin genişdir. Yəni, qasrıqa bir dünya vasə, leytə qabruqa bə'də qomtuqə yəttəsirum. Kəşkili qəbrin də öləndən sonra bir geniş olardı. Yəni, bunu eşitəndə Harun Rəşid rahimallah ağlayır, yatağa düşür və sonra bütün qoşunlu yığır. Bütün qoşunlu el parat kimi gözünün qarşısına gətirir, önünə gətirir. Mülkü həqiqətən böyük olub insanı. Hətta bulda deyərdi ki, istədiyin yerə yar, yəni mənim ərazimə düşəcəkdir. Bütün qoşunu gəlir və onlara baxır və deyir ki, Yə mən lə yəzulu mülkü, irhəm mən zələ mülkü. Deyir, ey mülkü yoxa çıxmayan, ey mülkü yoxa çıxmayan, sən mülkü yoxa çıxana rəhm eylə. Yəni, nə qədər mülkü də olsa, hamısı yoxluğa doğru gedir. Yəni, diri olan, qalan kimdir? Allah qadədir. Ölümə məhkum olan nə sayılır? Ölü sayılır. Torpağın üzərində hər bir şey torpağdır. Kullu mə'alət turabi turabu. Kulluna əbnəul məvtə və kulluna sənəmur. Bizim hər birimiz ölülərin evladlarıyıq.
və hər birimiz də öləcəyik. Allah Teala buyurur ki: "Minha halaqnakum və fiha nu'idukum və minha nukhrijukum taratan ukhra." Sizi oradan yaratdıq və ora qaytaracağıq və sizi bir daha oradan çıxaracağıq. Bir daha oradan çıxaracağıq. Deməli, insanın həqiqətən son dönüş yerini xatırlaması onun üçün, yəni ibrət alması üçün olduqca mühümdür. Bəzən danışılanda deyir ki, bizim yəni həyatımızı korlama, yəni sevincimizi əslində insan yəni o yeri xatırlamalıdır ki, hətta sevincli halda, saf halında belə yəni ibrət alması üçün. Sonra gec olur. Əgər bir həkim sənə öz xəstəliyini, düzgün diaqnozunu sənə xəbər verirsə, desən necə onu sevməlisən? Və yaxud sənə dostun sənə nəsihət edirsə, həqiqətən də bir insanın yəni son dönüş yeri xatırlaması onun ibrət alması üçün ən böyük təsir edən möcüzələrdən yəni biri sayılır. Çünki o vaxt gələndə artıq insanın həqiqi ayılması, həqiqi oyanması o vaxt olacaqdır. Yəni ona görə nə qədər danışılsa da insana çatmır. Deyəcək ki, sələflərdən biri deyir ki, kullun nəs niyam, ənnəs niyam idə mətu intəbəhu. İnsanlar yuxudadırlar, öləndə ayılacaqlar. Yəni əsil ayılma, əsil yəni o peşmançılıq, ən böyük, ən doğru, ən sadiq peşmançılıq insanın ölüm anında olan yəni peşmançılıqdır. Onda insan həqiqətən dərk edir ki, nə qədər xeyirləri ötürüb, fürsəti əldən verib. Ona görə insan deyə qayıtmaq istəyəcəkdir. Necə ki, Allah Teala buyurur, hətta idəcə əhədəhumul mavt, qala rabbircuun. Onlardan biri də ölüm gəlib çatdığı zaman deyəcəkdir ki, ey Rəbbim, məni qaytarın. Ləalli əməli salihən fi mətaraq. Ola bilsin, mən tərk etdiyim əməllərin müqabilində yaxşı işlər görürəm. Və Allah Teala buyuracaqdir, kəllə xeyr. İnnəhə kəlimətun huvə qairuha. Bu sadəcə onun dediyi boş bir sözdür. وَمِنْ وَرَائِهِمْ بَرْزَقٌ اِلَى يَوْمِ يُبْعَثُونَ Onların önündə isə qiyamət gününə qədər olacaq bərzəx aləmi vardır. Yəni burada sual ortaya çıxır ki, قَالَ رَبِّرْ جِعُونَ Məni qayıtarın. Hara qayıtmaq istəyir? Yəni yarcıya ilə mələ, yarcıya ilə vəzifə, yəni vəzifəyə qayıtmaq istəyir, yoxsa mal dövlətə qayıtmaq istəyir, yoxsa maşınlara, qəsirlər. Yəni o vaxt insan onlardan hər hansı birinə qayıtmaq istəyir, heç birinə. İstəyir ki, Allahı zikr eləsin. İstəyir ki, iki rəkat namaz qılsın. Yəni qayıtmaq istəyi nəyə görədir? Onun yenə bilir ki, onlar hamısı boş şeylər imiş. Onlar hamısı onda anlayacaq ki, boş şeylər. Ona görə insan bütün bunların hamısını, dünyasını da ahirətə aparan bir vəsilə etməlidir. Bunlar qaya olmalı deyil, ahirətə aparan bir qapı, bir yol, yəni bir vasitə olmalıdır. Və həmçinin yenə digər ayədə o peşmançılıq barəsində yenə Allah Teala buyurur ki, وَهُمْ يَسْتَرِقُونَ ف۪يهَا رَبَّنَا اَخْرِجِنَا نَعْمَلْ صَالِحًا غَيْرَ لَذِي كُنَّا نَعْمَلْ Ey Rəbbimiz bizi buradan çıxar. Onlar bir fəryat qopararaq qışqıracaqlar. Bizi buradan çıxar. Biz etmədiyimiz yaxşı əməlləri edək. Və Allah Teala buyuracaqdır ki, اَوَلَمْ نُعَمِّرْكُمْ مَا يَتَذَكَّرُ ف۪يهِ مَنْ تَذَكَّرَ وَجَاءَكُمُ النَّذ۪يرُ Məgər biz sizə ibrət almaq üçün ibrət alanın ömrünü vermədik mi? İbn-i Kəsir Rahimallah deyir ki, 20 yaş, 18 yaş, 40 yaş, yəni vermədik mi? Və həmçinin nədir də gəldi xəbərdar edici, yəni xəbərdar edici də nədir? İnsanın saçlarının qara olduqdan sonra ağarması. Saçların qara olduqdan sonra ağarması, yəni bu xəbərdar edicidir. Yəni insan ondan sonra daha çox yəni hazırlaşmalıdır. Daha çox yəni ahirətə yönəlməlidir. Hətta sələflərdən biri deyir ki, insan keçmiş günlərini xatırlayaraq, keçmiş günlərində etdiyi səhlənkarlığına görə indidən ölən günə dək ağlaması yenə azdır. İndi gördüyü o insan ki, yenə qalan günlərini də əvvəlki qəflətində keçirirsə, indidən sonraki günlərini də əvvəl keçirdiyi kimi yenə qəflətdə, oyun oyuncaqda, əyləncədə, günahlarda, haramlarda keçirirsə, onda insanın hal necə olar. Və həmçin yenə Allah-u Teala xəbər verir ki,
insanın peşmançılığından o vaxt ki Rabbi ləvlə əxxərtəni ilə əcəlin qaribin fəəssaddəqə və akum minə salihin. Rabbim mənə biraz mövlət ver də mən sədəqə verib salihlərdən olurum. Sədəqə verib salihlərdən olurum. Sədəqə verənə salih olan yaxşı kimsələrdən, əməli salihlərdən olurum. Amma halbuki ya vaxtında imkan var idi, verilmirdi. Amma o vaxt insan istəyəcək, peşman olacaq. Amma o vaxt ki, o peşmançılıq istəyi insana icabət olmayacaq, yəni fayda, yəni verməyəcəkdir. Ona görə də Allah Təala istəyir ki, Allah Təala hər birimizi eşidib yaxşına tabi olanlardan etsin. Və hər birimizə yəni gözəl sonluq nəsib eləsin. Amin. Və yenə Allah Təala istəyir qardaşımızı, yəni evladını onun üçün göz bəbəyi etsin. Allahı sevib, Allaha itaətdə böyüyən kimsələrdən etsin. Amin. Allah razı olsun. Selamünaleyküm ve rahmetullah.